Habe ich ja schon einen Telefon tatsächlich. Yaşar koyma. Yaşardı zaten. Sen onu çekmiştin. Bizdə çox uşaq var, ana, 7 də, mənə də 27. Mən 46 yapıram, mən 46 yapıram, mən 45 yapıram. Bana gördüsən. Mən 46 yəni çürüm. 46 51 53 54. Mən bunu deyirəm də, ayağımı verirəm də görsən. Bilmirəm yerə verib ki, istədim ayağımı çıxardım görsən. Nə olsa yenə güləşəcəm də. Bizdə 7 dənə rəqib var. Tamam. Elini götür de Yaşar. Yaşar bak abi. Müdür seni mantı. Müdür modu müdür. Güzel. Yaşar'a bak güleşen biri. Ya, Yaşar değil mi rakı durum hele. Yaşar 4 kaldı. Ne çizemem. Yaşar vakti vardır. Vaxt uzadı Yaşar. Yaşar.